Çox istəyirdim ki, xalqımız qarşılaşmanı böyük həyəcanla televiziyadan izləsin. Bu sözləri Qarabağın prezidenti Tahir Gözəl UEFA Avropa Liqasının playoff mərhələsində Olimpiya ilə qarşılaşmadan sonra klubun saytına açıqlamasında deyib. Qarabağımızın bu mövsüm ən həyəcanlı, maraqlı, sürətli oyunlarından biri oldu. 2-0 böyük hesablı üstünlükdür. Amma Bakıda azarkeşlərimizin önündə cavab görüşü də var. Çox istəyirdim ki, xalqımız qarşılaşmanı böyük həyəcanla televiziyadan izləsin. Əlbəttə, maçın ölkəmizdə yayımlanmaması məni də üzdü. İnşallah bu möhtəşəm oyun və mübarizəni Bakıda da görəcəyik. Bu möhtəşəm qüruru hamımız birlikdə yaşayacağıq. Fantastik araba. Allah köməkçi olsun.